İmam Hüseyin əleyhissalamın Kərbəlanın hadisənin əvvəlindən axıra. Əvvəli hardadır? Əvvəli Kərbəlada başlamır, büyündən başlamır. Kərbəlanın əvvəli başlayır Rəcəb ayından. Rəcəb ayından başlayır. Çünki Rəcəb ayında Muaviyə layiq olduğu yerə getdi. Yezid xəbər göndərdi Mədiniyə ki, mən Hüseyndən mən üçün beyət al. Çünki niyə görə İmam Hüseyndən? Çünki İmam Hüseyndən başqa bütün qəbilə böyüklərindən Muaviyə hələ öz sağlığında beyət almışdı artıq. Hələ öz sağlığında. Mənə bir şey olsa Yezid, mənə bir şey olsa Yezid, mənə bir şey olsa öz sağlığında almışdı, qutarmışdı. 3 nəfər qalmışdı. Abdullah İbni Ömər qalmışdı, Abdullah İbni Zübeyir qalmışdı, İmam Hüseyin qalmışdı. Onlar da çox Yezid onları özünə təhlükə görmürdü. Abdullah İbni Ömərdir, biraz onu tərifləyirdin, elə qəşəng, xoşu gəlirdi. Sən bizim ağsaqqalımızsan, böyümüzsən, belə adamlar var, xəstədir, tərif xəstəsi. Əldən gedir, onu tərifləyəsən, ləzzət edir, onun ürəyinə yağ kimi yayılır. Hə, o da belə idi. Sən böyük adamsan, ağsaq. Ondan sakitləşirdi, otururdu, ibad, namaz qılırdı. Abdullah İbni Zübeyir biraz xasiyyəti ayrı idi, fərqli idi biraz. Amma o qədər də böyük nüfuzlu adam gördü İslam aləmində. Ona görə onu belə xətər görmür. Amma İmam Hüseyin əleyhissalam bəli, Peyğəmbər balası idi, cənnət cavanlarının ağası idi. Ona görə İmam Hüseyin əleyhissalam bu xəbər ki, gəldi, çatdı Mədiniyə, İmam Hüseyin öz sözünü bildirdi, öz kəlamını çatdırdı, fikrini bildirdi. Mənim kimisi Yezid kimisinə beyyət eləməz. Əgər Yezid kimisi İslama xəlifə olsa, onda İslamın Fatihəsi oxunub. Bunu dedi, ondan sonra Rəcəb ayında çıxdı, üst tutdu Kəbəyə, Məkkəyə. Rəcəb ayında İmam Hüseyin çıxıb. İndi yox. Rəcəb ayında, Rəcəb ayı bilirsiniz, Şaban, sonra Ramazan. Deməli, Ramazan ayından 2 ay əvvəl. Rəcəb ayında çıxdı, getdi Məkkəyə. Şabanın əvvəlləri Məkkədən Mədiniyə gedənlər gedib, Allah gedməyənlərə də qismət eləsin. Çox belə böyük məsafə deyir. 3 günə, 4 günə, 5 günə o vaxtı çatırdılar. Çatdı ilə Şabanın əvvəlində çatdı Məkkəyə, Kəbəyə və Kəbənin ətrafında əyləşdi, Məkkədə qərar tapdı və artıq həccə gələnlər indi vasitələr biraz yüngülləşib deyə biz həcdən 5 gün qabaq, 3 gün qabaq, 10 gün qabaq çıxırıq, gedirib çatırıq. Amma qədimdə belə deyirdi. Qədimdə 6 ay qabaq çıxırdılar, bəziləri 8 ay qabaq çıxırdı həcdən qabaq ki, yolun təhlükəsinə görə, uzaqlığına görə və s. Gəlirdi, məsələn, ola bilirdi, elə Ramazan ayında çatırdı. Həccin gəlib, amma Ramazandan qalırdı, gözləyirdi, ta Ramazandan sonra hansı ay gəlir? Şəvval, Zilqədə, Zilhiccə. Zilhiccənin onu qurban. Elirdi, həccin qayıdırdı da. Bəziləri Şabanda çatırdı, bəziləri elə Ramazan ayında çatırdı, bəziləri Şəvvalda çatırdı, bəziləri Zilqədədə çatırdı, daha ən gecikənlər Zilhiccədə çatırdılar. Qədimdə belə idi. Çox qabaqcadan gedərdilər. Ona görə Zilhiccə ayı, Zilqədə ayı, Şəvval ayı. Bu 3 aya həcc ayları deyərdilər. Yadınızda qalsın. Kitablarda görürsünüz həcc ayları. Həcc ayları nədir? Bu Zilhiccə daxil. Bu 3 aya deyərdilər həcc ayları. Niyə? Çünki hacılar artıq bu aylardan daxil olurdu Məkkəyə. Yavaş-yavaş çatanlar gəlirdi. İmam Hüseyin əleyhissalam da fikir ver, həmən Ərəfədir. Gedib ora, hacılar gəlir, hərə bir tərəfdən, bir qəbilədən. Onlara danışır, onlara başa salır ki, nə etmək lazımdır və mənim hədəfim nədir, mənim arzum nədir, istəyim nədir? Ramazan ayının 15-i, yəni orucluq ayının 15-də, əlbəttə Ramazan ayının əvvəlində Küfədən məktub gəldi İmam Hüseyin əleyhissalama Məkkəyə ki, İraq cəmaatı biz hazırıq, sənə beyyət eləməyə hazırıq. Ramazan ayının 15-də İmam Hüseyin əleyhissalam əmisi oğlu Müslüm İbni Əqili göndərdi Küfiyə. Ramazan ayının 15-i, İmam Həsənin anadan olan günü göndərdi. Şəvval ayının 5-də 20 gündən sonra Müslüm İbni Əqil çatıb Küfiyə. 20 gündən sonra. Əlbəttə Müslüm İbni Əqil çox çətinliklə o 2 bələdçi özü ilə götürmüşdü, pulla amma. Onlara pul verirdi ki, məni sağ-salamat, onlar bələdçi idilər, səhra tanıyandılar. Məni sağ-salamat aparacaqsınız Küfiyə, bu pul sizin haqqınızdır. Elə oldu ki, onlar ikisi elə bələdçilər belə yolda öldülər. Və amma Müslüm ona görə tək qaldı, biraz da təkliyinə görə yol uzandı və nəhayət çox çətinliklə də olsa gəldi, çatdı və Muxtarın evində yerləşdi. Əvvəl Muxtarın evində yerləşdi, sonradan xanın evində. O hadisələri çox eşitmişsiniz, onları çox danışmayacağım. Amma bu gecə istəyirəm ki,
və Muxtarnamə filmi də çıxandan sonra əlhamdülillah xalqımız, millətimiz bizdən də indi qəşəng bilirlər o hadisələri. Ona görə mən istəmirəm daha burada hamımızın bildiyi şeyi təkrar danışmayayım. O Babel Həvaic ağaya, o qərib ağaya bu gecə təvəssül eləyək, onun balalarına təvəssül eləyək. Mənim yadıma gəlir, bəlkə də 15 il bundan əvvəl bir dəfə danışmışdım o hadisəni. Daha neçə illərdir danışmırdım. Amma bu il istədim, bugün istədim ki, o qapıya gedək, təvəssül eləyək. Allah o balaların şəfaətindən bizi binəsib eləməsin. Həzrəti Müslümün və onun, Həzrəti Müslüm məqamı çox böyüdür, bunu sizə deyim. Tarix yazır ki, 5 oğlu olub onun. Məhəmmədlə İbrahim kiçik olublar, amma onun 2 oğlu böyük olub, Kərbəlada İmam Hüseynin qabağında şəhid olublar. 2 oğlu da, balacalar da necə şəhid olub, onu da danışacağım sizə bugün. 5-ci oğlundan isə tarix heç nə yazmır. Yazır 5 oğlu olub, amma nə oldu, harda qaldı, necə qaldı, aqibəti nə oldu, yaşadı, sonra yaşamadı, o barədə tarixdə ən azı mən görməmişəm. Biraz axtarmışam, demirəm daha bütün kitablara baxmışam, heç ona ömür də çatmaz, amma mən hələ ki tapmamışam o 5-ci oğul barədə məlumat. Amma yəqinən 2 balası şəhid olub, balaca balası danışacağım, 2 oğlu da İmam Hüseynin qabağında şəhid olub. Ona görə ailəli ilə bunlar şəhid ailəsidir. Müslüm ibn Əqil özü Əqilin oğludur, Həzrət Əlinin qardaşı oğludur. Yoldaşı da İmam Hüseynin bacısıdır, Həzrət Əlinin qızıdır. Əmi qızı evləniblər. Ona görə hər tərəfdən, özü də nəsil baxımından bu ailədəndir, Bəni Haşimdir, yoldaşı da Bəni Haşim, balaları, lab 2 tərəfli İmam Hüseynin balaları, Həzrət Əli balalarıdır, övladlarıdır. Müslüm ibn Əqil axırıncı gecə ki şəhid oldu, axırıncı gün Zilhiccənin 8-i də qurbandan 2 gün qabaq şəhid olub. Ona görə bizim böyüklərimiz qurban girdi, daha toy eləmirdilər o vaxtı. Yadınızda qalsın, qurban girəndə eləmirdi. Niyə dirdi? Çünki birinci Kərbəla qanı töküldü, Müslüm ibn Əqilin qanı artıq tökülüb. Ona görə eləmirdilər. Gözləyirdilər, oradan gözləyirdilər. Uşaqlar qurbandan bir gün qabaqdan başlayarlar Hüseyin vay deməyə. Onu oradan gözləyirdilər. Bilirdilər onu, böyüklərimiz bilirdi. Müslüm ibn Əqil o axırıncı gün ki şəhid oldu, axşam namazında 30 nəfər cəmi qalmışdı. Halbuki 1-ci Şəvvalın 5-i Kufiyə çatanda İmam Hüseynə məktub göndərdi ki, 18.000 insan sənə beyyət elədi. 18.000 insan. Yəni bir yox ha, bunu da bilin, yadınızda qalsın. Mən niyə bütün bunların təfərrüatını deyirəm sizə? Çünki bilirsiniz, indi bəziləri var, 18.000 adam növbə ilə beyyət eləsə, bu haçan çəkər, neçə gün çəkər? Dayan, bil hadisə necə olub, sonra irad bildir. Heç nədən xəbərin yoxdur, elə tələsirsən irad bildirməyə. O vaxtı belə dördü, o vaxtı məsələn, vardı Bəni Əsəd qəbiləsi. Bəni Əsəd qəbiləsinin axsaqqalı Həbib ibn Məzahirdir, məsələn. Həbib ibn Məzahir bilirdi ki, mənim qəbiləmdə məsələn 3000 əli qılınc tutan var və yaxud 500 əli qılınc tutan var. Həbib ibn Məzahir gəlib beyyət eləsəydi, bu 500 nəfər hamı beyyət eləmişdi. Süleyman ibn Sürət Xəzai, o bilirdi ki, mənim qəbiləmin 1000 cavanı var və bu 1000 cavan əli qılınc tuta bilir. O gəlib beyyət elədi, artıq onlar da beyyət eləyəcək. Mümkün deyil. Süleyman ibn Sürət Xəzainin sözünün qabağına qəbiləsi söz qoya. Mümkün deyil. Ağsaqqalım nə dedi odur. Səhv də desə odur, düz də desə odur. Ərəb belə yaşayırdı. Elə biz də belə yaşamışıq əslində. Yaxşı da, indikindən yaxşı idi. O bəziləri dedi, yox, belə bu düzdür, kör-körana ceyliyə, gərək insanın özünün ağlı ola, fikri ola. Yox, əzizim. Bizim bu özbaşınalığımız bizi nəyə gətirib çıxardıb özümüzdəki. Həyifdir o ağsaqqalların sözünə qulaq asmaq. Onların səhvinə qulaq asmaq. İndikilərin özbaşına düz eləməyindən daha yaxşı idi. Bu sözü sonra yadda saxlayın, sonra xırdalıyarıq, vaxt olsa. Ona görə 18.000 bu cür beyyət elədi, bu cür. Daha 18.000 adam növbəyə qalmadı Müslüm ibn Əqilə beyyət eləmək üçün. 18.000 insan sonucda beyyət yazdı İmam Hüseynə göndərdi. Amma təəssüflər olsun, İbn Ziyadın Kufiyə gəlməsi, vəziyyətin dönməsi, bəzi insanların dönük çıxması, bəzi insanların evində oturub cahillikdən oturması, bəzilərinin tamahdan oturması, bəzilərinin qorxudan çəkinməsi və bəzilərinin şəhid olması, zindana və s. və s. Elə bir hal yarandı ki, Kufədə axırıncı günü
Müslüm ibn Əqil cəmi 30 nəfərlə namaz qıldı məsciddə. 30 nəfərlə məsciddən çıxdı. Fikri də buydu ki, daha 30 nəfərlə mən qala bilmərəm. Ona görə gedim mən İmam Hüseynə yetişim çatım. Məsciddən kənara çıxıb, hələ Kufədən qırağa çıxmamış, gördü 30 nəfər də yoxdur. Artıq gecədir, qaranlıqdır. Müslüm ibn Əqil də yol tanımır, qəribdir burada. Ona görə qayıtdı elə Kufənin küçələrinə, hara tək geçsin və İbn Ziyadın da əskərləri artıq Kufənin yolunu bağlayıblar, həm girişi, həm çıxışı. Ona görə Müslüm ibn Əqil qayıtdı elə Kufənin tək-təkinə Kufənin küçələrində gəzir və gəldi bir qapının birində, indi insan nə qədər gəzsə axı yorulur da, gəlir bir yerə çatanda özün dayadı belə qapıya, söykədi. İndi bəlkə də fikirləşir də, amma mən bilirəm Müslümün fikrində nədir? Müslümün fikrində ancaq budur ki, bunlar mənlə belə elədi, eybi yox. Canım Hüseynə fəda olsun, amma bunlar Hüseynlə də belə eləyəcək axı. Axım da gəlir, məktub göndərmişəm, yolda da çıxıb gəlir axı. Ona görə Müslüm bunu düşünür. Müslüm Nəqilin narahat olduğu budur. Özün söyküb belə qapıya dayanıb, bir xanım pəncərəni açdı. Dedi, bir ehtiyacım var, dedi, su istəyirəm, susuzam, Müslüm dedi. Xanım ona su verdi, qabı aldı, su qabını, yenə pəncərəni bağladı. Biraz keçdik, xanım yenə açdı qapını, gördü ki, Müslüm yenə dayanıb orada. Dedi, mənim qapımda dayanmağın yaxşı olmaz. Yəni, insanlar buna yaxşı baxmaz da, bu qadının qapısında bu kişi niyə dayanıb? Get öz, hara gedəcəksənsə get, ailəvin yanına get, evvə get. Bunu deyəndə Müslüm dedi ki, mən bu şəhərdə daha gedən yerim yoxdur mənim. Mən burada qəribəm, mən yoxdur. Kimsənsən? Dedi, mənəm Müslüm ibn Əqil. Sənsən İmam Hüseyin elçisi də, eşitmişdi, şəhəri eşitmişdi onun gəlişin. Artıq gör, mən danışıram sizə Ramazan ayının, Şəvvalın 5-də buradadır. 25 gün Şəvval ayı, sonra Zilqədə ayı 1 ay, nə qədər elədi? 55 gün. İndi Zilhiccənin 8-i, artıq 2 aydan yuxarıdır, buradadır. Şəhər amma eşidib ki, Müslüm ibn Əqil İmam Hüseynin əmisi oğlu şəhərdədir. Sən Müslüm ibn Əqilsən, dedi, bəli. Heç yeri yoxdur, getməyə yerin yoxdur, dedi, yox. Xanım qapını açdı, dedi, gəl evə, mən Peyğəmbər balasını eləyə bilmərəm mən. Gəl, ayrı bir otaq var, evdə otaq var, ayrı bir otaq. O otaqda yemək qoydu, su qoydu, amma Müslüm yemədi çörək. Mən, Allah heç kəsə dərd qüssə verməsin. Bilmirəm, görmüşsünüz yoxsa yox. Allah eləməsin görəsiniz, heç vaxt da görməyəsiniz. Amma görənlər indi həyatdır da, onlar mənim sözümü təsdiqləyərlər. O cür dərdi olan insan o çörək yeyə bilmir. Ancaq su keçə bilir boğazdan, ancaq su keçə bilir. O ki, İmam Hüseyin üçün qəlb bu qədər yanır, o ki, Müslümün indi dərdi var ki, necə eləyim mən İmam Hüseyinə çatdırım bu hadisəni. Ona görə xanım düşünür ki, qonaqdır, qəribdir, yemək qoyur, amma yemədi Müslüm. Və gecəni də, bütün gecəni də yatmadı Müslüm. İbadətlə keçirtdi, istiğfar elədi, dua elədi. Səhər sübh namazına oyananda, daha doğrusu xanım oyananda, Müslüm ibn Əqilə dedi ki, mən fikir verdim, sən bütün gecəni yatmadın. Dedi, bir ləhzə yuxu apardı məni, Müslüm dedi, bir ləhzə yuxu apardı məni. Onda da gördüm, əmim Həzrəti Əmir əl-Müminin Əli əleyhissalamı yuxuda. Mənə dedi ki, əl-əcəl, tələs, tələs. Mən də bilirəm, bu mənim axır gecəmdir. Axır günümdür, mən bunu bilirəm. Dəstəmaz təzədən dəstəmazını təzələdi. Xanım su gətirdi ona, dəstəmazını təzələdi, sübh namazını qıldı, gördü atların ayaq səsi gəlir, dedi, hə, vaxt yetişdi. Gəldilər artıq. 300 nəfərə qədər Məhəmməd ibn Əşəs adamla gəlmişdi Müslüm üçün. Müslüm gördü ki, bunlar evi yandıracaqlar, xanım da əziyyət görəcək, qeyrəti və qurban olum, çıxdı evdən bayra. Döyüşmək də bilirsiniz, bu Əbu Talib balaları, bunlar cəngavərdir. Məhəmməd ibn Əşəsin öz sözü var İbn Ziyada, deyir, sən məni adi bir insanın üstünə göndərmirsən, sən məni elə bir şəxsiyyətin üstünə göndərirsən ki, bunlar aslandılar, döyüş aslanlarıdır, ona görə 300 nəfər ver mənə, əvvəl 60 nəfər vermişdi, dedi, mənə 300 nəfər ver, mən aslanla döyüşə gedirəm, mən adi bəqqalla döyüşə getmirəm. Müslümün şücaəti bəlli idi, amma nə qədər də olmasa Müslüm taqətdən düşdü, Bəkir ibn Həmranın
boynuna vurdu Müslim. O yaralandı ama ölmədi. Bunu adı yadda saxlayın Bəkir ibn Həmrani. O isə, onun qılıncı isə Müslimin mübarək dodağına dəydi. Ona görə Müslim, Həzrəti Müslimə son anda da su verəndə qabı gətirdi, ağzına yaxınlaşdıranda su qabı doldu qanla. Bu 3 dəfə təkrarlandı. Deyirəm, nə qədər şəriəti möhtərəm tutmalısan ki, o vəziyyətdə də içməyəsən ki, qan qarışıb ona, murdardır, haramdır içmək. Baxın, əzizlərim, bu dəstəri almalıyıq biz, bu dəstəri almalıyıq. Şəriətə ehtirama bax, gör nə qədər şəriəti Allah hökmün, şəriət hökmün əziz tutur. O halda da 3 dəfə təkrarlandı, 3-cüdə dedi, qismətim olsaydı içərdim, deməli su artıq payım qutarıb dünyadan. Verdi qabı, tərk elədi. Amma nə qədər ki, tuta bilməmişdilər, əsir olmamışdı. Mən yəqinən bunu bilirəm, düzdür. Baba, bura qədər dediklərimi kitab yazıb. Amma indi bununla bir dənə söz deyəcəm, onu kitab yazmayıb. Amma bunu mən özüm yəqinən bilirəm. Müslim ibn Əqili əsir tutmaq mümkün olmazdı, heç vaxtı. Ancaq Müslim ibn Əqil ona görə çox israr eləmədi, o ki, tutulanda çox israr eləmədi. Niyə? Sağ qalsam, bəlkə yenə xəbəri çatdıra bilərəm İmam Hüseynə. Yenə də İmam Hüseynə xəbər çatdırmaq üçün eybi yoxdur. Sağ qalmağın bəlkə xeyri, bəlkə fayda oldu Hüseynə. Bu niyyətlə. Yoxsa Müslimi əsir götürmək olmaz. Müslim ibn Əqili gətirdilər və gətirməmişdən qabaq. İndi qılınc yarası, ox yarası məlumdur da bir insan tək nə qədər. Hətta bəziləri deyir, daş atanda, deyir, Müslim onlara bir söz dedi. Dedi, heç olmasa burada bir insafınız olsun. Mən kafirəm bəyəm, məni daşqalaq edirsiniz. Mənə daş atırsınız. Mən Peyğəmbər övladıyam, mən Əli balasıyam. Mən Müslimin o həmən o Bəkir ibn Həmran o Müslimin qılıncından yaralanmışdı. O Müslimi İbn Ziyadın əmri ilə çıxartdı qəsrin üstünə, oradan atdı yerə. O cür şəhid elədilər onu. Başını kəsib qəsrin üstündən atdılar. O həmən an var, o qəsrin üstündə bir an dayanıb Müslim. Onda dedilər ki, Müslim ibn Əqil, tarix yazır ki, Müslim ibn Əqil ağlayırdı. Biri orada yaxınlaşdı, dedi ki, adını belə yazıblar, Ubeydullah ibn Abbas. Amma bu yəqinən İbn Abbas deyir, həmən İbn Abbas deyir, amma insandır da, oxşar adlar var. Tarixdə Ubeydullah ibn Abbas yazılıb. Deyir, yaxınlaşdı Müslimə, dedi ki, Müslim, arzusu sənin arzun boyda olan insan ölüm ayağında ağlamaz. Belə bir tənə elədi. İndi Müslimin cavabına bax. Dedi, and olsun Allaha, mən ölümən qorxusundan ağlamıram. Mən yolda olan Hüseyin üçün ağlayıram. Yolda olan Hüseyin üçün ağlayıram. Mənim ağlamağım onun qəribliyinədir, onun şəhidliyinədir. O xan qızı, Allah rəhmət eləsin, Xurşidbanu Natavan, o həmən hissəni və o qəsrin onu yazıb, söylə Hüseynə, ey Səba. Səba mehə deyirlər, küləyə deyirlər. Yəni, insan tapa bilmədi. Xanım burada icaz eləyib, xan qızı, Allah rəhmət eləsin. Bizim böyüklərimiz, Azərbaycan xalqının böyükləri bulardır. İmam Hüseyin Məvi. Ecaz eləyib, orada küləyi deməklə bilsən nə demək istəyib? Yəni, yoxdur, adam tapmıram. Adam tapmıram Hüseynimə. Xəbər göndərim, Mövlama xəbər göndərim. Ona görə Səba, küləyi, sən apar, sən bu sözü apar çatdır onu. Söylə Hüseynə, ey Səba, kərbi bəlaya gəlməz. İndi Müslümin o 2 balasının şəhadəti. O haçan baş verib, Zilhiccənin 23-i, yadınızda qalsın. Məhrəmlikdən 1 həftə qabaq. Kim məclis eləmək istəsə, eləsin bundan sonra, yadında saxlayın. Müslümin 2 balası Məhəmməd İbrahim, Zilhiccənin 23-i şəhid olub olar. Onlar, qabaq mən elə bilirdim ki, Müslümlə gəliblər. Yox, Müslümin nəqlindən gəlməyiblər. Körpə uşaqlı bayaq dedim sizə, Müslümin bələdçiləri yolda, səhrada öldü. Müslüm körpə uşaqları niyə gətirirdi közü ilə? Onlar İmam Hüseynin karvanı ilə gəlirdilər. İmam Hüseyin karvanında idilər. Özdə xəbər çatdı. Xəbər çatdı yolda İmam Hüseynə Müslümin şəhadət xəbəri.
Müslüm, inşallah ağa, balaların sabah deyərik. Bu günləri elə Həzrətin özün deyək, bəsdir. Xəbər çatdı yolda. İndi o bayaq dediyim mərsiyədə xan qızı Xədicə yazıb, Müslümün qızın. Amma mən məktəllərdə Həmidə görmüşəm. Amma olur, qız uşaqları o qədər əziz idi Əhl-i Beyt evində. Onu Əhl-i Beyt, Peyğəmbər ailəsi qız uşaqlarının bir dənə ad qoymurdular. Müxtəlif adlarla nazlayırdılar onları. Bir dəfə Həmidə çağırırdılar, bir dəfə Xədicə çağırırdılar, bir dəfə Səkinə çağırırdılar. Ona görə bəziləri tarixçilər səhv düşür, araşdıranda bu necə oldu, bunun adı belə. Amma yadınızda qalsın, burada ziddiyyət yoxdur, təzad yoxdur. Elə o da doğrudur, bu da doğrudur. Deyir, xəbər ki, gəldi, çatdı İmam Hüseynə yolda ki, Həzrəti Müslüm şəhid olub. Gör İmam Hüseyn neynədi? Dedi, Həmidə hardadır? Həmidəni çağırın. Müslümün balaca qızı var idi. Deyir, gəldi, əyləşdi İmam Hüseynin dizi üstə, balaca uşaq idi. İmam Hüseyn əleyhissalam bir cür oxşadı, nəvaziş elədi bu uşaq. Deyir, bu döndü, belə baxdı, dedi, dayısı idi mən. Dedi, dayı, atam şəhid olub. Atam şəhid. Dedi, qızım, sənə kim xəbər çatdırıb? Dedi, yox, heç kəs deməmişdi. Amma sən yetimlərin başına əl çəkən kimi çəkdin mənim başına. Ta Aşuraya qədər, gör məktəlinə, bunu deyim, qutardım, ağam başlayır. Ta Aşuraya qədər yol boyu və 10 gün, 9 gündə Kərbala. Aşuraya qədər deyir, İmam Hüseyn hər mənzildə ki, karvan dayanırdı, deyirdi, Həmidə hardadır? Həmidə hardadır? Gündə neçə dəfə onu soruşurdu, hardadır, o hardadır?